ondan. Gececi özüm çayladım çaşırdım. Kendim düşürdü gözlerim. Siz o yerinizi değişin de onda zahmet olmazsa. Bir de gel. Bir yazın ki oraya. Neyse sen de biraz sağa verersen zahmet olmaz. Hazırsınız. Gülteçin Hanım, bugünkü məhkəmə ilə bağlı. Nə baş verdi? Məhkəmədə dövlət hesabına mənə təyin edilmiş və mənim ümumiyyətlə tanımadığım vəkil vardı. Biz o vəkildən üzrünə etdik. Bilirsiniz ki, hakimiyyət bu prosesi başlatmaq üçün mənə deməli, heç bir xəbərdarlıq etməyib. Mən bu ilin sentyabr ayının üçündən ölkə xaricində olmuşam, Azərbaycanda olmamışam. Görünür ki, hakimiyyətin belə bir qorxusu olub ki, bu cinayət işini ictimailəşdirsə mən ölkəyə qayıda bilmərəm və ona görə də bu işi gizli şəkildə aparıb, məxfi şəkildə aparıb. Mən heç bu prosesin gedişəti ilə bağlı məlumatlandırılmamışam. SMS, deməli, elektron məhkəmə sistemindən SMS xəbərdarlıq almamışam. Rəsmi olaraq mənə heç bir xəbərdarlıq məktubu daxil olmayıb. Hər şeydən göründüyü kimi proses gizli bir şəkildə aparılıb. Gizli bir şəkildə məhkəmə iclası keçirilib, məhkəmə hazırlıq iclası keçirilib, iş icraata qəbul olunub və ən qəribəsi də odur ki, mənim ölkədə olmamağımla bağlı məhkəməyə dövlət sərhəd xidmətindən rəsmi arayış təqdim olunduğu halda ki, keçən dəfə mən məhkəməyə gətiriləndə hakim bu barədə özü mənə bildirdi ki, dövlət sərhəd xidmətindən bu barədə arayış alıblar. Çünki mən ona etiraz etdim ki, siz mənim ölkədə olub-olmamadığımı dəqiqləşdirməliydiniz. O bildirdi ki, bəli, biz dövlət sərhəd xidmətindən həmin arayışı almışıq və həmin arayış əllərində ola-ola, yəni məhkəmə mənim ümumiyyətlə ölkədə olmadığımı nəzərə alaraq, mənim saxlanmağımla bağlı qərar çıxarıb. Saxlanmaqla bağlı qərar o zaman çıxarılır ki, şəxs ölkədə olur, məhkəməyə çağırılır. Objektiv səbəb, deməli, qanunu bir şəkildə məlumatlandırılır və heç bir objektiv səbəb olmadan məhkəmədən dəfələrlə yayınır. Bu halda şəxsin saxlanmasına bağlı qərar qəbul edə bilər. Mənim məlumatım olmadığı halda, mənə heç bir xəbərdarlıq göndərilmədiyi halda və mənim ölkədə olmamağımla bağlı dövlət sərhəd xidmətinin rəsmi arayışı ola-ola məhkəmə mənim saxlanmağımla bağlı bu qədər demonstrativ bir formada, nümayişkarcasına saxlanmağım, 6 saat ərzində saxlanmağımla bağlı polisdə qərar qəbul edibsə, bu artıq siyasi sifariş əsasında mənə təzyiqdir, təqibdir. Çünki əslində mən heç bir cinayət etməmişəm. Mən artıq bütün Azərbaycan cəmiyyətinə bəlli olan ölkəmizdəki barışı, ölkəmizdə xalqlar arasındakı dostluğu, qardaşlığı təhdid edən bir şəxsi adı ilə adlandırmışam. Və buna görə, separatçı sözünə görə məni cinayət qaydasında təqib etmək, mənə cinayət məsuliyyətinə cəlb etmək və məni bu qədər qanunsuz prosedur qaydalarını, prosedural hüququ pozmaqla bu qaydada mənə qarşı cinayət işini açmaq bu Azərbaycan hakimiyyətinin siyasi sifarişidir. Siz gözəl bilirsiniz ki, bu belə bir nümunə deyil. Məndən öncə bilirsiniz, Azərbaycan hakimiyyəti beynəlxalq təzyiqlə üzləşdikcə, o artıq xüsusi ittiham qaydasında, yəni arxasında birbaşa dövlətin göründüyü, prokurorun göründüyü ittihamların sayını azaltmaq məcburiyyətindədir və bunun qarşılığında xüsusi ittiham qaydasında şikayətlərə üstünlük verir. Əli Əliyevi bu qaydada azadlıqdan məhrum etdilər, Abid Qafarovu bu qaydada azadlıqdan məhrum etdilər, İlham Aslanoğlu eyni qaydada azadlıqdan məhrum edildi, Gülnarə xanım, bax bizim qarşımızdakı Gülnarə Rəhimova qayda qarşı eyni qaydada əsassız ittihamla hökum çıxarıldı, azadlıqdan məhrum etmək qaydasında etməklə bağlı olmasa da, amma əsassız, ədalətsiz bir deməli cinayət hökumu çıxarıldı. İndi də sıra mənə çatır, məqsəd mənim siyasi fəaliyyətimə görə məni susturmaqdır. Milli Şuranı, Azərbaycan təmsil olunduğu deməli demokratik qüvvələri Milli Şuranı böhtanla və təqibli üzləşməkdir. Səbəb burada daha məkirli siyasət var. Azərbaycan hökumətinin daha məkirli bir məqsədi var. Burada Azərbaycanda xalqlar arasında təfriqə yaratmaq, qarşı duruma yaratmaq, Azərbaycan müxalifətini, konkret təmsil olunduğu Milli Şuranı güya Azərbaycandakı etnik azlıqlara qarşı siyasət yürüdürlə ittiham etmək bu faktiki olaraq 1993-cü ildə mövcud rejimin həyata keçirdiyi siyasətin davamıdır. O zaman da bu kartdan, Milli Qarşı Duruma kartından istifadə edib demokratik legitim hakimiyyət, Əbülfəz İçbəy hakimiyyətinin yıxılmasında istifadə etdilər. İndi də dünya dəyişir, dünyanı demokratikləşmə dalğası bürüyür və bu dalğanın qarşısını almaq üçün həmin kartı işə salıb müxalifətin qorxuncu obrazı yaratmaq istəyirlər ki, baxın, İlham Əliyev nə qədər pis olsa da müxalifət onlardan da pisdir, onlardan uzaq durur. Yəni,
çox məkirli bir plandır, amma əminəm ki, bizim birgə səylərimiz nəticəsində darmadağın olacaq və o çox sevindirəm ki, artıq bu hüquqi nəticəsinin necə olmağından asılı olmayaraq biz siyasi qələbəmizi çalmışıq və Azərbaycan xalqına bizi ittiham edən şəxsin gerçək mahiyyətini açıb ortaya qoymuşuq. Əslində, məni bir söz deməyə görə cinayət təqibi ilə üz-üzə qoyan həmin şəxs İlham Əliyevi, konkret olaraq Azərbaycan prezidentini kütləvi qətliamda ittiham edir. Etnik azlıqlara qarşı soyqırımı siyasətində ittiham edir. Və əgər İlham Əliyev onu etiraf edəcəksə, buyursun və öz günahlarını Azərbaycan xalqı və dünya ictimaiyyəti qarşısında etiraf etsin, mənim buna bir etirazım. Məhkəmənin ədalətli qərar çıxaracağına nə qədər əminsiz və yaxın alınır? Mən Azərbaycan məhkəməsinin ədalətli qərar çıxarmayacağına əminəm, əksinə, çünki dəfələrlə barəmdə ədalətsiz qərarlar çıxarılıb. Azərbaycanda ümumiyyətlə məhkəmə yoxdur, mənim əzizlərim. Azərbaycanda məhsəkə var. Azərbaycanda prezident administrasiyasının sifarişi ilə oturan, duran, nəfəs alan, necə deyərlər, ən elementar hərəkətlərini belə prezident administrasiyasından razılaşdırılan bir məhkəmə var. Nə yazıq ki, Azərbaycanın vəkillər kollegiyası da həmin vəziyyətdədir, Azərbaycan vəkilliyi də o vəziyyətdədir. Ölkəmizə cəmi 5-6 nəfər sözün həqiqi mənasında vicdanlı vəkil qalıb, vəkillərin böyük əksəriyyəti nə yazıq ki, onlar da bu rejimin əlində bir alətə çevirilir. Ona görə də məni maraqlandıran məhkəmənin hansı qərarı verəcəyi deyil. Yəni biz bu millət üçün, bu dövlət üçün canımızı fəda etmiş insanlarıq, canımızı qurban deyən insanlarıq və əgər məni də İlham Əliyev bu ittihamla cəzalandırmaq istəyirsə, buyursun cəzalandırsın. Amma bunu etməklə o üzərinə hansı ittihamları qəbul edəcəksə, bir zəhmət Azərbaycan hakimiyyəti də onu düşünsün. Ona görə mən məhkəmə qərarının necə olmağından məni düşündürmürüm. Məni maraqlandıran Azərbaycan cəmiyyətinin verəcəyi qərardır. Məni maraqlandıran Azərbaycan xalqının verəcəyi hökmdür və mən artıq çox xoşbəxtəm ki, Azərbaycan xalqı bu məsələ ilə bağlı öz hökmünü çoxdan verib və mən sizə, media təmsilçilərinə, hər birinizə hədsiz dərəcədə minnətdaram ki, mən bu qanunsuz şəkildə saxlandığım anla mənim yanımda olmuşsunuz. Mən polisdə həqiqətən belə deyək də, zorakılıq, fiziki zorakılıq olmasa da qeyri-insani rəftarla üzləşmişəm. Nə hava nəqliyyatında polis idarəsi ilə bağlı bunu deyə bilmərəm. Orada kifayət qədər mənimlə mədəni davrandılar. Amma 21 saylı Nəsimi polis idarəsində mən baxmayaraq ki, həmin insanlara demişdim ki, mən soyuqlamışam, mən xəstəyəm. Məni təxminən 3 saat ərzində Nəsimi rayon polis idarəsi 21 saylı şöbənin girişində düz qapının qarşısında, bax o skvaziniyak deyilən yerdə saxladılar. Xəstə olduğumu bilə-bilə. Dəfələrlə onlardan istəyir ki, onlara bildirdim ki, mən xəstəyəm, ya dərman verin mənə, ya isti bir çay verin. Ona baxmayaraq, heç mənə otaq da vermədilər və son yarım saati sadəcə, məhkəməyə gəlməmişdən əvvəl, son yarım saati bir isti otağa məni yerləşdirdilər. Amma 3 saat mən polis idarəsinin girişində, ayaq üstündə, qapıda dayanmışam və götürdülər, sonra bir sınıq stol qoydular ki, əyləşim. Mən o stolda əyləşmədim, çünki mən o stolda əyləşdirdim, daha çox xəstələnərdim, çünki doğrudan da xəstədim və bir həftə də hələ özümə gələ bilmirəm, çünki ciddən soyuqlamışam, indi də hər xəstəyəm. Yəni, bu rəftar sübut edir ki, bu Azərbaycan hakimiyyətinin iyrənc sifarişidir, amma nə edirlər etsinlər bizi yolumuzdan döndərə bilməyəcəklər, nə edirlər etsinlər biz Azərbaycanı xilas edəcəyik, Azərbaycan xalqı ilə birlikdə Azərbaycanı bu rejimin əlindən qurtaracaq. Bir də mikrofonu verin. Bir qədər arxaya dayanaqda biz. Canım bəy, bəlkə yerimizi dəyişəsiniz. Diqqətçilə görə təşəkkür edirəm. Gəlin, biraz arxaya dayanaq. Biraz arxaya durun, dəcəmişsiniz. Belə ədalətsiz, qanunsuz məhkəmə proseslərinə alışqanıb. Mənim necə deyərlər, son 30 ildə iştirak eləmədiyim məhkəmələr qalmayıb. Getmədiyim proseslər qalmayıb. Ümumiyyətlə, ədalət məhkumu Azərbaycan bilim mühafizə orqanlarının alından çıxartmaq lazımdır. Azərbaycan bu mühafizə orqanlarında ədalət anlayışı yoxdur. Azərbaycanın sosial həyatında ədalət anlayışı yoxdur. Məhkəmə prosesi bunu bir daha çox ödədir. Bu nədən ibarətdir? Adam sosial mediada adı təqiq olunan adam, ona atılan, onun haqqında, onun təmsil elədiyi, millət haqqında deyilən fikirlərə münasibət bildirib.
Gültekin Hacı Bey'in adı olmasaydı, her gün sosyal medyada minlerle ile yazılırdı ve istifadə olunan ifadənin cinayet tərkibi yoktu, cinayet məsuliyyəti yoktu. Azərbaycanın cinayet məcəlləsində deməli, həmin ifadənin təfsiri yoktu. Ne zaman buna diqqət yetirdim, pardon sifadını? Ve bilirsiniz ki bu ülkede ne baş verirse verilsin, hansı istiqamətdən deməli hədəf seçirlər. Bu çəkindən olar. Gültekin Hacı Bəylinin hədəfi mərkəzi tuturlarından biridir. Ve bugün elinizi çəkin. Məhkəmə prosesi bir daha göstərdi ki, mən də çəkilişini deyirəm də. Siyasi siparişlə deməli bir məhkəmə yox məsləkə prosesi qurublar. Adam burada olmuyor, olmuyor. Adam xəbərdar edilməyə bilməyə, ev ünvanı ola ola, telefonları açıq ola ola, sosial şəbəkədə hesabları açıq ola ola, ona məlumat verməyiblər və ondan xəbərsiz onun haqqında məhkəmə araşdırması aparıblar. Bu adını da qoyublar ki, məhkəməyə gəlmədi. Axı, sən nə var xəbərdar etdin ki, bizi bildiyimiz görə o poşt xidməti gərək gətirib adama imza atdırsın ki, o xəbərdarlığı aldı. Gültekin xanım sentyabrın əvvəllərindən burada yoxdur. Hər halda elə bir xəbərdarlıq olsaydı onun poştasında olardı. Sosial media üzərindən xəbər verməyiblər, SMS üzərindən xəbər verməyiblər, telefonla zəng etməyiblər və adını da qoyurlar ki, məhkəmədən yayınma. Yəni bunu ancaq Azərbaycan hüquq pozma orqanları deyə bilər. Yəni Azərbaycanda hüquq orqanları, hüquq mühafizə orqanları demək yəz günahlı. Bunun adı ilə hüquq pozma orqanlarıdır ki, belə əcaib, qəribə, belə necə deyim, heç bir qanuna, heç bir məcəlliyə, heç bir mənəvi prinsipə uyğun gəlməyən deməli, addımlar atırlar. Əlbəttə biz arzu edərdik ki, belə bir şey olmasın. Əgər Azərbaycan hakimiyyəti belə bir rəzalətə əl atırsa, belə bir iyrənciliyə əl atırsa və bundan sui məqsədlər üçün istifadə edirsə, deməli, özün ictimai münasibətlərin daha dibinə endirmiş olur. Belə şeydən istifadə etməkdən kötü mənəviyyat anlayışından uzaq olduqları bir tarifəsidir. Bax, mən necə çəkim? Bax, görsünüz qolum. Bax, necə çəkim mən? Necə? Siz əlinizdə tutun da. İşte. Səbir ver mənə, ay Allah, səbir ver mənə. Hörmətli xanımlar, hörmətli bəylər, fikir verməyin. Təbii ki, məhkəməni qapalı keçirdiblər. İndi burada bizim münasibət bildirməyimizə də mani olmaq istəyirlər. Siz fikir verməyin, fikir verməyin. Deməli, birinci onu dəqiqləşdirək ki, Gültekin Hacıbəyliyə qarşı bu xüsusi ittihamın heç bir hüquqi əsası yoxdur. Gültekin xanım sosial şəbəkələrdə hal-hazırda xüsusi ittihamçı kimi çıxış edən şəxsə separatçı deyib. Separatçı siyasi qiymətdir, mənəvi qınaqdır. Azərbaycan Cinayət Məcəlləsində separatçı nəzərdə tutan o əməli cinayət əməli kimi tövsif olunmur. Ona görə də bu bir siyasi qiymət verib həmin o xüsusi ittihamçının hərəkətinə və siyasi qiymət də dəqiq olub. Çünki sonradan həmin o xüsusi ittihamçının artıq çap olunmuş, sosial şəbəkələrdə yayılmış açıqlamaları, yazıları göstərir ki, həmin şəxs Azərbaycanda separatçılığı məhkəmə qaydasında hətta təsdiq olunmuş şəxslərə də simpatiya ilə yanaşır və bu da həmin o siyasi qiymətin verilməsi üçün əsasdır. Ona görə hüquqi əsas yoxdur. İnanın ki, bu sözü Gültekin xanım yox, istənilən başqa bir vətəndaş demiş olsaydı,
bu xüsusi ittiham məhkəmə icraatına qəbul edilməz. Birinci bunu biz aydınlaşdıraq. İkincisi artıq Gültəkin xanım da dedi, Cəmil müəllim də dedi, proses başlayandan qanun pozuntuları ilə başlayıb və mən sizin diqqətinizi növbəti dəfə ona cəlb eləmək istəyirəm ki, biz gəldik bugünkü açıq prosesə. Hələ məhkəmənin, hakimin heç bir qərarı yoxdur. Onun əvəzindən polis müəyyənləşdirir ki, boş sala neçə nəfər adam keçsin. Əvvəlcə deməli, yalnız mənim keçməyimə imkan vermişdilər, sonra lütf eləyib 4 nəfərin zala keçməsinə imkan verdilər, amma zal boş. Sizin gözünüzün qabağında mətbuat ora buraxılmadı, bu məhkəmənin qərarı ilə olmadı. Zal boş ola-ola adamlar ora buraxılmadı və artıq bu özü göstərir ki, necə bir məhkəmədən söhbət gedir. Və bu məhkəmədə indiyə qədər Milli Şura Koordinasiya Mərkəzinin üzvü Gültəkin Hacıbəyliyə qarşı olmuş təzyiqlərin növbəti mərhələsidir. Birinci dəfə deyil ki, əvvəlki işləri xatırlayırsınız, ona görə mən onları bir daha təkrarlamaq istəmirəm. Eyni zamanda Milli Şuraya qarşı olan təzyiqlərin növbəti bir həlqəsidir. Bu təkcə Gültəkin xanıma qarşı da yox, Milli Şuraya qarşı təzyiqlərin növbəti bir həlqəsidir. Və mən xüsusi olaraq bu məsələ ilə bağlı bir narahatçılığımı Azərbaycan ictimaiyyəti ilə bölüşmək istəyirəm. Bu xüsusi ittiham qaydasında iş başlayandan sonra Azərbaycan hakimiyyəti ilə yaxınlığı şübhə doğurmayan bir qrup şəxs tərəfindən məqsədli şəkildə Gültəkin xanımın təmsil olunduğu Milli Şura ilə Azərbaycanda yaşayan köklü xalqlardan biri olan Talış xalqının arasında münasibətlərin korlanması üçün məqsədyönlü bir kampaniya başladı. Mən ona görə bu məsələyə toxunmaq istəyirəm. Burada çox açıq-aşkar görünür ki, bu prosesin təkcə hüquqi nəticələrinə ümid eləmirlər. Çünki çox absurddur, açığı. Və Gültəkin xanım da bütün dünyada tanınan bir şəxsdir. Müxalifətin hal-hazırda rəhbərliyində təmsil olunan şəxsdir. Belə bir absurd ittihamı hüquqi nəticəyə aparıb çıxarmaq çox çətindir. Heç olmasa bu hadisədən istifadə edib müxalifətə çamur atmaq. Müxalifəti güya Azərbaycanda milli münasibətlərin mürəkkəbləşməsində qınağa çəkmək kimi bir məkirli bir cəhd var. Mən bu məsələyə diqqət cəlb eləmək istəyirəm. Əvvəlcə onu vurğulamaq istəyirəm ki, bu çox təhlükəli bir işdir. Dövləti fikirləşək, milləti fikirləşək. Heç bir şəxs özünə icazə verməməlidir ki, xalqlar arası münasibətlərə xələl gətirmək bahasına özünə siyasi xalq qazansın. Bunu heç bir vicdanlı, dövlətini düşünən şəxs özünə bu icazəni verməməlidir. İkincisi, çox səhv yerdən bizə hücum edirlər. Belə hücumlar üçün biz məhz bu məsələdə öz mövqeyimizi çox güclü bilirik. Çünki, baxın, Xalq Cəbhəsi və Milli Şura biz bir yerdəyik. Keçmişimizi əgər bizim təftiş eləmək istəsələr, bugün hər kəs qəbul edir və bu tarixi faktı qəbul eləmək mümkün deyil. Müharibə aparan ölkədə Əbülfət Elçibəyin xüsusi fərmanı olub, azsaylı xalqlar və milli azlıqlar Avropa standartlarında hüquqlarla təmin olunur. Müharibə aparan ölkədə Azərbaycanda yaşayan azsaylı xalqların qəzetlərinin çap olunması üçün büdcə ayrılır. Teatrlar yaradılır. Ofislər ayrılıb. Yeri gəlmişəm, o barədə gördüm ki, mübahisələr vardı. O ofislərin ayrılmasına, o fərmanın o hissəsinin yerinə yetirməsinə şəxsən özüm rəhbərliyə eləmişəm. Və təkcə Talış xalqının, Talış mədəniyyət mərkəzinin yox, bütün xalqların mədəniyyət mərkəzləri Başı şəhərində, yaxşı yerlərdə, ofisdə təmin olunublar. Azərbaycan teleradiosunda, dövlət televiziya radiosunda, Talış dilində, Ləzgi dilində, digər deməli dillərdə, Kürt dilində programlar açılır. Müharibə aparan bir ölkədə bunların hamısı həyata keçirilir. Redaksiyalar yaradılır. Redaksiyalar yaradılır. Onların deməli dəstikləri üçün vəsait ayrılıb. Təsəvvür eləyin, bir ay, bir il çəkməyən bir hakimiyyətin vaxtında dəstik proqramlar hazırlanıb, dəstiklər hazırlanıb, deməli teatrlara vəsait ayrılıb, qəzetlərə vəsait ayrılıb. Deməli bunun hamısı Əbülfəz Elçibəyin prezident olduğu dövrdə Xalq Cəbhəsi iqtidarı zamanı baş verir. Bizim indiki mövqeyimiz barədə kiminsə şübhəsi ola bilməz. Çünki Milli Şura, Xalq Cəbhəsi Azərbaycanı bu sir deyir ki, Avroatlantik məkanda görmək istəyir. Biz Avropa ailəsində görmək istəyirik və Azərbaycanda hər kəsin hüquqlarının, o cümlədən hər bir azsaylı xalqın, milli azlığın hüquqlarının Avropa standartlarında təmin olunması bizim proqram məqsədimizdir. Biz bunu uca səslə və hər yerdə ifadə edirik. Və nəhayət, praktikada bu necə özünü göstərir? Praktikada, məsələn, mən bir neçə məqama toxunmaq istəyirəm. Bir, Azərbaycan Xalq Cəbhəsində, nəyə görə Xalq Cəbhəsində misal gətirirəm? Çünki Milli Şura
bir neçə azsaylı ziyalıları və müstəqil siyasətçilərin toplandığı bir qurumdur. Amma biz kütləvi təşkilat xalq cəbhəsiyik və biz bir yerdik. Xalq cəbhəsində mən məmnunam ki, bugün biz yüzlərlə Talış, Ləzgi, Kür, Avar, Tat və digər yerli xalqların nümayəndələri ilə çiyin-çiyinə mübarizə aparırlar. Və onlar partiyanın rəhbərliyində də təmsil olunurlar. Və onlar içdən görürlər ki, bu təşkilatda hər hansı bir etnik millətçilik siyasəti aparılmır. Ona görə də bu absurd bizə yapışmaz. Və nəhayət, mən şəxsən öz adımdan deyə bilərəm ki, mən çox məmnunam ki, gəncliyimdən bugünə qədər şəxsən özümə dost bildiyim, güvəndiyim adamların arasında türklərlə bərabər talışlar, ləzgilər, avarlar, tatlar, kürtlər və bütün Azərbaycandakı azsaylı xalqların nümayəndələri olub var. Hal-hazırda da ən etibar elədiyim mübarizə yoldaşlarımın arasındadır. Ona görə də buradan hər kəsə səslənirəm. Heç kim belə absurd, antimilli, gerçək antimilli bir fəaliyyətlə məşğul olmağa cəsarət eləməsin. Nə də bu çirkab bizə yaraşmaz, yapışmaz. Hər kəs bilməlidir ki, biz Azərbaycanda hüquqi dövlət uğrunda mübarizə aparırıq. Azərbaycan vətəndaşlarının etnik, milli, dini, məzhəb, sosial, cinsi ayrımlardan asılı olmayaraq hamısının konstitusiya qarşısında hüquq bərabərliyindən ötürü mübarizə aparırıq. Bunu hər kəs duysun, hər kəs bilsin. Və bugün çox açıq şəkildə demək istəyirəm ki, normalda ölkənin gündəmi indi bu olmalı deyildi. Gültəkin Hacıbəylinin üzərində qurulan məhkəmə olmalı deyildi. Bugün ölkənin gündəmi nə olmalıydı? Dəhşətli korrupsiya, 100 milyardlar oğurlanır bu ölkədən. Bahalaşma, qış gəlib, havalar soyuyub, insanlar öz evlərini qızdıra bilmirlər. Yoxsulluq, işsizlik bunlar olmalıydı. Ədalətsizlik, haqsızlık olmalıydı. Onların olmaması üçün gündəmimizi süni məsələlərlə zəbt edirlər. Siyasi partiyalar haqqında yeni mürtəci qanun qəbul etməyə hazırlaşırlar. Sünətlə ikinci oxunuşdan keçirdiblər. Milli Şuranın rəhbərliyinə qarşı təzyiqləri davam elətdirirlər. Digər müstəqil ictimai siyasi fəallara qarşı, o cümlədən xüsusi ittihamdan konveyer üsulu ilə istifadə edirlər. Cəmiyyəti susturmaq istəyirlər ki, cəmiyyət bu yaratmaz korrupsiyoneri idarə etməyə görə onlardan hesabat tələb eləməsin. Alınmayacaq, biz hədəfimizdən yayınmayacağıq. Ölkənin problemlərinə də, taleyinə də xalq olaraq birlikdə hamımız sahiblənəcəyik. Sağ olun. Qalşa oyaqdır, gün taçı qalmaq ayaqdır.